Biləsuvar rayonunda Hind Toyuğu Festivalı keçirilib. Festival rayon icra hakimiyyəti, Azərhomşev şirkəti və turizmə və milli mətbəxin inkişafına dəstək ictimai birliyinin təşkilatçılığı ilə reallaşıb. Festival iştirakçılarını salamlayan icra başçısı Faiq Gürbətov artıq ikinci ildir ki, sevilərək qarşılanan bu möhtəşəm tədbirin rayonda turizmin inkişafına dəstək olduğunu, belə tədbirləri milli mətbəximizin təbliğinə xidmət etdiyini deyib. Daha çox qonaqlar, daha maraqlı müsabiqələr, daha maraqlı ideyalar və ən əsas burada kulinar müsabiqə keçir. Bütün yeməklər hinduşkadan hazırlanır və hər il ən yaxşı üçlü, beşli gözəl hədiyələr alır müxtəlif sponsorlardan. Festivalda Hind toyuğu ətindən hazırlanan müxtəlif yeməklər qonaqlara təqdim edilib. Rayonun mərkəzi parkında təşkil olunan möhtəşəm festivalda yerli və xarici qonaqlar iştirak ediblər. Parkda gəzmək, konsert, nə bilim, Bakıdan gələn qonaqlar, səfirlikdən gələn qonaqlar, bütün bu işdə əziyyət olana hamısına minnətdarım bilirəm. Almaniyanın Stuttgart şəhərində yaşayıram, 2008-dən oradayam. Yəni, mənim papam masallı olduğu üçün gəlmişəm, qonağam və bilmişəm ki, bugün burada belə suvarda belə bir festival keçirilir. Çox şad oldum. Bakıdan qonaq gəlmişik, eşitdik ki, bayramdır burada. Gəlmişim, induşqalarla maraqlandı. Qiymətlər münasibdir. Yəni 15-ə də var, 14-ə də var, 13-ə də var. Biraz bazarlıq elədik. 12 manatdan çıxır, 6 kilo alır.